Biz Report İnformasiya Agentliği olarak hazırda işğaldan azad edilən ərazilərdəyik. Daha dəqiq desək, Xocavənd rayonunun Tux kəndindəyik. Tux kəndi Azərbaycanlıların qədim yaşayış məskənlərindən biri olubdur. Ermənilər bu kəndi 1991-ci il oktyabrın 31-də işğal edib. Din sakinləri qətlə yetirilib, evlər və inzibati binalar dağıdılıbdır. Bəli, dağıntıdan elə mən biri bu vaxtı ilə mən bu məktəbdə birinci sinifdə oxumuşam. Birinci sinifi bu binanın birinci mərtəbəsində. Burada birinci sinifdə oxumuşam. Bizdə iki məktəb olur. Birdən 6-ya qədər burada oxunurdu. 7-dən 10-a, 11-ə başqa bir. Bizim o bir məhəllədə evimiz var, onun yaxınlığındaydı. Orada oxuyurduq. Dəqiqliklə burada çox güman ki, mən eşitdiyimə görə türmə olubdu burada, məhlə hissəsində. Amma bu hissəsi yaşayış eviydi. Onun həyətində quyusuz adı, su quyusuz adı var. Son zamanlar burada dərs keçiləndə başqa kəndlərdən uşaqlar gəlirdi. İnternatda qalmaq üçün də ondan istifadə edirdilər, o evlərdə istifadə olunurdu. Məktəb onlara pulsuz köməkliyi elib, yatacaq verirdi, odunun qışda yanacağını verirdi, orada yaşayırdılar və oxuyurdular. Deməli, bu köhnə bəyev olub, altı tağbənd deyirik biz, altı tağbənd olub birinci mərtəbəsi, ikinci mərtəbəsi də yaşayışı olub. İndi o 69-cu ildə elə bil o köhnədən, elə bil evin üstü qrəmit idi. Qrəmit deyirlər, qrəmit idi. 69-cu ildə əm o evi qrəmiti götürdü, söhdü, yeni tipli təzə elə bil materiallardan evi təmir elədi, təmiz təmir elədi. Bu qabaqdan da pləkəndi çıxırdı ikinci mərtəbəyə. İndi hal-hazırda onlar yoxdur, heç birinin əlaməti qalmıyıb. Üstündür, ikinci mərtəbəni tamam uçurduqlar, birinci mərtəbəndə xarabalığı qalır. O zamanın, elə bilin, o deyilənlərə görə, elə bil, burada o kənddə müəyyən adamlar imkanlı olublar. İndi Çar Rusiyasının vaxtında da o imkanlara bəy titulu veriblər. Burada da o titulu verilən bəylərdən elə bil, birinin evi olub bura. Tux kəndi 30 ilə yaxın düşmən tapdağı altında qalıb. Bu kənd 9 noyabr 2020-ci il tarixində Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad edilib.